eşit olaraq qazın məhəbbəti adamın səhvini yaradır. Qonşuda sən səhvini çəkməsən. Özünün salamatlığına, dünyanın bilənlərinin sağlığına və şiirlərinin bərəkətinin uzanmasına, geniş yaymasına Muhammed Ali Muhammed'e selam olsun.
Kəbə. Biz tanıyırıq Kəbə, amma Kəbənin əhli ilə tanıyırıq. Allah. Biz Kəbəni tanıyırıq. Ulan zalimlər lənət. Kəbənin əhlini də tanıyırıq. Bu beyti bir də deyəsən, ürəkdən deyir ulan ağzı. Yeryüzündə ilk uzaldılmış imarət ball.
şərəf, şərəfli adamlar bu adamlar. Kim deyir ki, Hüseyin mənim ağamdır? Onlar şərəfli adamlar. Ali Peyğəmbər bəşər üçün düz hədəfdir, düz hədəf. Kim sənin övladınsə, bal şərəfdir, bal şərəf. Düz tərəfdardır, tərəf də haq şərəfdir, haq şərəf. Kimin dediyi ağası haqdır? Kimin ağası haqdır? Gəlin Quranla. Siz istəyirsiniz, min nəfəri sayın. Allah onu haqdır. Biz deyirik, Əhl-i Beytimizin gözümüzün nurudur, ağalarımızdır, Allah'ın başıdır. Deyir, demir, bizim ağalarımız başıdır. Ali Peygamber beşer üçün düz hedefli, düz hedef. Kim senin övla bilirse, bal şerefli, bal şeref. Düz taraftardı, taraf da baş taraftı, baş taraf. Ey təbibim,
sen nefeslerin hakikat görmedin. Sen veren derman sebep oldu, nübüvvet görmedin. Yüzü yürüdün peygamberin zahmeti hedere gidiyor. Dedi ya koymaram. Koymaram yüzü yürüdün peygamberin zahmeti. Sen veren derman sebep oldu, nübüvvet görmedin. Ne deyledin bunu ağa? Bir yara her ayıya aldın. Ne tayya ne sarı? Ay kare. O sure bir. Bir yara her ayıya aldın. Ne kadar yarası var? Ayetullah şüsleri yazar abi ya. Kasas olsun. Dedi ki, zahirde 4000 görünenin. Amma bəzi yaranın üstünə yara dəymişdik, o bilənə görsən. İmumilikdə Quran ayələrinin sayı qədər İmam Hüseynin bədəndə yara var. Düzüb onun nəzəri. Bəzi alimlər var ki, deyirlər, yox, 800 deyən var, 700 deyən var, amma mən istinad buraya eləmişəm. Belə uyğun gəlir məsələ. Bir yara hər ayıya aldın, risalət ölmədi, Quran ölmədi, dinini salim saxladın, hökmü şəriət ölmedi. Boynumuzda Allah'ın her minneti sensin. Hazar. Bir tane hak koyun ki beşeriyetin boynuna çıksın görmele. Hiç. Bir hak koyup gidip ki. Azı ne kadar bak. Ne kadar istesen. Mən Hüseynə bir az da İmam Hüseynin öz dilindən tərif edin, Ağam Hüseynə. Canım sənə Hüseynə. Mən Hüseynə pak sədəfdən xaric olmuş qovhərəm. Mənim dəsmalım. Mənə qarda gələcəyəm. Mən Hüseynə pak sədəfdən xaric olmuş qovhərəm. Haram nəzərdə tutur, bilirsiniz? Anasının bətnini. Bir mən Hüseynə pak sədəfdən xaric olmuş qovhərəm. Xanədani mürtəzayam, mən vəlihi heydərəm. Mən behiştin əhlinə, mənə baxın. Mən behiştin əhlinə öz qardaşımla sərvərəm. Göylərə naz eylirəm ki, itirəf peyyəmbərəm. Ay insafsızlar, mənə qoşubsuz bu dünyanı. Mən Yazidlərlə Tullahla dünya üstündə vırışmışdım. İki əm oğlu deyirlər vırışıqlar da bir-biriylə xilafət üstündə. İmam Hüseyin mənə deyirsiniz onu. Biz göy əhliyik, sizə görə Allah bizi yerə indirmişdir. Göylərə naz eylirəm ki, itirəf-i peyqəmbərəm. Din yolunda, həq yolunda tək başa birləşərəm. Mənim üçün gözümdə diyanmaz mənli qabalma 30 min sivə, 50 min sivə. Mən tək bir dənə orduyam Allah. Mən Hüseynəm. O sedan ərşə kəmalımdır məni. Yetdi göydə seyr edən xurşid, günəş, cəmalımdır məni. Hacılar, gelmiş ay hacılar, burada var mütləq hacılar var, təzə gələn hacılar. O bir gün ayrılları gedək, Hazar Ləhsət başını tək, beyət edəyə gəlmək. Allah getməyənlərə nəsib edəcək. Amin. Ağa deyir ki, hazırlar bu səbrandaş qara xalımdır məni. Məhsd edən aşıqları şəkkər məqalimdir məni. Mən imam oğlu imamən abiruyi minbərəm. Mən Hüseynəm. ما
Mən Hüseynlə dinə xatir güllərindən keçmişəm. Biz kendinizden çizebilir ki. Ben boyunlu Allah çizebilirim. Sizi bilmiyorum. Bir tüt ayakkabımızdan çizebilir miyim? Fakir edilir. Veren bile 10.000 yerde değildi ki. Plancısın ayakkabısından demiş. Öyle bir de kiraz eşi. Kaçmamdan olmuş. Ben Hüseyin'e dine hatir güllerimden keçmişim. Şibhi Peygamber Azizim Ekberimden getirdim. Şirları söndürür biraz. Bizim millet biraz ağlamağa tutunan. Buyurun oradan şirkların bir tarafını. Ben Hüseyin'e dine hatir güllerimden getireceğim. Ben Ebel Fazlim kimi yok böyle de okuyacağım. Şibhi Peygamber Azizim Ekberimden keseceğim. İmam Hüseyin Efendim sen ne deyirdin? Buyurur ki dört nefer Hatmi Resulallah'a çok benzer olur. Biri Zehra, biri Riza ve Hasan Serber olur. Biri Leyla Hanım'ın oğlu Yer Yaşar olur. Ebi Abdillah'ın öz sözleridir. Hazarınız, sözlere bak. Dedi Peygamber'e geldim darkı beşlere bak. Şimdi gör kimi verir benimle. Gör ne deyin yama yama. Şibhi Peygamber Azizim Ekberimden keçir. Nozavan Qasim kimi öz dilberimden keçmişem. Mən Ebel Fazlim kimi serleşlerimden keçmişem. Bir fəqət məhkər günü əsqər qanından keçmərəm. Keçməyəsən, Əliyəsən. Niyə? Ama niyə keçmirsən? Deyir, axı qalqızdım onun. O uşağı dedim ki, axı bu uşaq bir düşmən kimdir, dost kimdir. Buna su vermişsin. Ömer Sad Allah lanet etsin. Dedi hanımın vır. Dedi hanımın vırın. Atanı balanı. Dedi görmürsen ki boğazı açıktı. Necə nişan cağına gelir bu boğazı. Allah lanet etsin. Bir bir fakat məhz məhkər günü əsqər qanından keçmər. Mən Hüseynə ayə ayə doğranan Kur'an mənəm. Xəncər altında münacat eyleyen sultan mənəm. Ağa nə münacat eyleyirdin? Bunlar səni doğrayırlar, sən nə deyirdinlər? Deyirdim ki, ilahi, Hüseynindən razısan. İlahi, mənim şiələrimi bağışlayarsan qiyamət günü. Anasının balasıdır, atasının balasıdır. Xanım Zəhranı ki məhkərə gətirəcək nə? 70 min mələk sağda solda Cəbrəyil tutub dəvənin ipindən gəlir. Gətirir məhkərə xanım Zəhranı. Səs gələcək. Gözlərinizi yumun. Başınızı salın aşağı. Peyğəmbərimiz gəlir. Gələcək cənnətin qapısına çatacaq. Allah deyəcək Zəhra. Buyur. Gece Allah istəyən var. Zəhra buyur. Nə istəyirsən? İlahi, şiələrimi istəyirəm. Vay eynən İmam Hüseyin, şiələrimi bağışlayacaqsan. Onların işi bizlə. Bizi dəndirmişdir. Mən Hüseynəm. Ayə ayə doğranan Qur'an mənə xəncər altında münacat eyləyən sultan mənəm. Nizələr üstə səyahət eyləyən qurban mənəm. Təndir içə. Bir baxın mənə necə örmək elədiniz. Ay yer əhli, təndir içə.
küllər üstə saxlanan mehman mənəm. Va belə saxladınız məni yer üzündə. Təndirin içində, külün üstündə. İndi varsa insafın denən, mən ayə kimdən bənzəm? Mənə belə uyğun adamımız var. Hələ birini deyil. Deyil, deyil ya. Tapın bir dənəsi bu dünyada. Yox. Mən Hüseynəm. Bu beyti hədiyə edirəm sizə inşallah ki, İmam Hüseynin dilindən. Mən Hüseynəm. Yığmışam ətrafı məsadiqləri. Qulaq asın, buna qədər qulaq asmıyorsunuz, buna qulaq asın. Mən Hüseynəm. Yığmışam ətrafı məsadiqləri. Allahın öz sözüdür, va bu, va bu söz. Dedi ki, heç bir peyqəmbərin səhabələri mənim səhabələrim kimi vəfalı olmadı. Mən Hüseynəm, yığmışam ətrafı məsadiqləri, qoymaram kandarıma zalimləri, fasiqləri, istirəm şad eyliyim. Kimi ağa? İstirəm şad eyliyim, mən cənnətə layiqləri. Buyur İmam Hüseyin ağa, denə qurban olun. Kesmeyecek cennete Abbasi'nin aşıkları, Andolu Abbasi'ne konser sunmak istemeler. Xəlilullahi Dövran, gəl minadə halə bax. Azəm şeyrə, əhli sən bilirəm. Dirək dövrün İbrahimi, ay zamanın İbrahimi, ay son peyəmməli. Bir dənə gəl minayə, bu eş minası. Gəl bundakı nəziyyətə bax. İbrahim Aleyhisselam'a vardı, İsmail Aleyhisselam'a kurban kesen Allah dedi ki, gördük İbrahim, kabul, ama oğlunu kesin, bu koca kesin. Şimdi dertin çağırır İmam Hüseyin ağa, hansı halındadır, düşüp o çıxır yere, yaralıyım, bunlar vırırlar mı, taşla vıran, okla vıran, nizeyle vıran, kimin eline der keçir el olma. Allah bunlara lanet etsin. Amin. O halında çağırır. Ey Halilullahi Dövran. Gəl minaya halət. Doğranıb qurbanların şərbə bəla. Halət. Gözüm yaşına qurban acı. Deyir ki, ay cəddim, ay Allahın Rəsulü. Doğranıb şərbə bəladə. Doğranıb qurbanların Kərbəlada halə bax. Amma necə doğrayıq qardaş. Ləblər əhsan bir hamısı susuyur. Baş cidada, dil duada halə bax. Bunların vəziyyətinə bax. Deyir, bunlar bizi doğrayıq. Başımızı bilirlər, neyisiyə biz dua edin. Ey Xəlilullah Dövran, gəl minadə halə bax. Doğranıb qurbanların Kərbələdə halə bax. Ləblər əhşan, baş cidadə, dil duadə halə bax. Allah,
Sinə atlar dırnağında, qan səmada halə bal. Belə bir adam görübsünüz. Deyir ki, baba, ya Rəsulallah, sinəmin əhdiyi atların dırnaqlarının altında qalmaz. Gəzi bilər üstündə atlar. Amma deyir, qanını sıxmışam. Doğradı ümmət Hüseyin gül misali pərpər dağılmışdır. Allah zalimlərə lənət eləsin. Mən istəyirəm, mən vaxta gedim, bilirəm, özüm nə hiss elədim. Amma eşqinizi gördüm, istədim, oxuyum. Haus var da. Biraz Allah bilir. Hacı hazırdır. Mən istəyirəm ki, Hacı. Mən sizi dünyaya gətirəm. Sən deyirəm, sən səni yaradana deyir. Mən sizə, siz əsr Xəzər imişsiniz. Başlıqdan ələm, Hacı ağa. Elə süz kişilərin mələkətidir ki, əsr Xəzər. Süz belə olmasaydınız, biz də indi bu dəqiqə başqa yerlərdə başlayacaq. Mən atalarımıza, analarımıza, əllərindən, ayaqlarından işləyəm ki, onlar sürgülərin, çörəklərin, sütlərin, ətəklərin saxlayıblar bizim tərki taş, indi babı kişilər hamısıdır. Ölənlərimizin ruhuna, İmam Hüseyin ağanın o vəziyyəti var idi ya, çox düşüb orada bizi dua edirdi ya. Onlara xatir, İmam zamanın, zühurunun təzirinə nurani sələvat!